Azərbaycanda keçiriləcək 4-cü İslam həmrəyliyi oyunlarına 54 ölkənin 3000-dən çox idmançısı qatılacaq. Yarışlar 4 qitədə yayımlanacaq və oyunları 1.3 milyard insan izləyəcək. Gənclər və İdman Naziri Azad Rəhimov Bakı 2017 4-cü İslam Həmrəyliyi Oyunlarının açılış mərasiminə həsr olunmuş mətbuat konfransında belə deyib. Nazir yarışların keçirilməsi üçün bütün lazımi tədbirlərin görüldüyünü və təşkilatı məsələlərin eyni zamanda təhlükəsizlik tədbirlərinin ən yüksək səviyyədə təşkil edildiyini deyib. Azad Rəhimov oyunlara katılmaqdan son anda imtina edən Liviya, Sudan və Kuveytin qərarından təəssüfləndiyini bildirib. Buyurun, zəhmət olmasa. Sözsüz ki, biz bütün əlimizdən gələni etmişik ki, hər bir ölkəyə, Bakıya gələn idmançılar həm onların yerləşdirilməsi, qidalanmağı, onların iştiraki, o, kvalifikasiya sualları biz tamamilə bütün ölkələri razı salmışıq. Bütün onların tələblərinə biz öz işlərimizə uyğunlaşdırdıq. Sadəcə bu üç ölkənin gəlməməsi biz onların hər bir qərarına böyük hörmətlə yanaşırıq və sözsüz ki, bu sualdı biz verə bilmərik ki, hansı səbəblərə görə gəlmirsiniz. Səbəblər müxtəlif ola bilər. Nazir İslam Həmrəyliyi Oyunlarının açılış mərasimində 30 ədəd beynəlxalq federasiyanın prezidentləri və rəhbər şəxslərinin iştirakının gözlənildiyini deyib. Azad Rəhimov açılış mərasiminə hazırlıqlardan razılığını ifadə edib. O, mərasimin çox zövqlə hazırlandığını, kompozisiyalarda İslam dünyasının rəmzləri, adət-ənənələri, dəyərlərinin öz əksini tapdığını deyib. Nazir oyunlar çərçivəsində Azərbaycana gələn ölkələrin xərç məsələsinə də aydınlıq gətirib. İslam oyunlarının əsasnaməyə əsasən onun deyək ki, protokolu əsasən hər bir Bakıya gələn idmançı 50 dollar məbləğində hər günə vəsait köçürdür. Komandan rəhbəri, nümayəndə heyətinin rəhbəri o pulu ödəyir. Bu da 50 dollar hər bir idmançıya kənddə qalmaqdır və gündə 4 dəfə qidalanmaqdır. Bəzi ölkələr, hansılar ki bizdən kömək istəyiblər, biz deyək ki, biz bir qismində Bu məsələdə qidalanma ilə qalmaqda biz onlara kömək edirik. Azad Rəhimov artı 46 ölkənin atletlər kəndində məskunlaşdığını, bu gün isə daha 8 ölkənin gələcəyini bildirib. Qeyd edək ki, 4-cü İslam Həmrəyliyi oyunlarına Azərbaycan millisi 500 nəfərdən çox heyətlə qatılacaq. İslamiada'nın açılış mərasimi mayın 12-də Bakı Olimpiya stadionunda keçiriləcək. Orxan Mədalov, Naypaciyev, CBCS